Bismillahirrahmanirrahim. Mən babda muzaf sudan dərsim. Muzaf su bir şeydən çəkilmiş suya deyirlər. Məsələn, qarpızın suyu və yaxud çay və yaxud süd. Məsələn, ona da deyirlər muzaf. Mayə. Ki o su sayılmır. Yeməkdir, məsələn, pişir. Bozbaş, məsələn, onun suyu muzafdır. Boş, məsələn, bozbaş. Xaş, məsələn. Axır sudur, amma qarışır artıq. Ya gildi sudur, məsələn, çayda çimirsən. Sizdən girəsən çaya, pak olasan, görürsən çox, gül çoxdur orada, yəni palçıq. O insanı pak eləməz. Soruşdurlar İmam Sadiq aleyhissalatu vesselamdan bir kişi haqqında, bir nəfər haqqında. Bəni rəculi yakunu ma'ahu ləbən. Yanında süd var, süd. Əyətə valla o minhu lissaləti. Dəstəmaz alsınmı ondan, o süddən, namaz üçün? Qalə la, İmam Əlisən buyurdu, xeyr. İnnəmə huva pak edici, yəni dəstəmazı səbəb olan yalnız əl-mau sudi və səidu və torbağdı, yəni təyəmə. Və deyib, hədisdə bu barədə çoxdur. Bir də məsələ var, nəbiz. Nəbiz ərəblərdə iki də şeyə deyirlər. Qəqəl bunu deyim, nəbiz xurmanın çaxırına deyirlər. Bir də nəbiz var, nədir? Su vaxt acı olurdu, quyudan götürürlər, ora bir iki də xurma atırlar suyun içinə. Səhərə kimi qalır deyib, su şirinləşirdi, saflaşırdı biraz. Onun zaman dəstəmaz alırdı və yaxud onu içirdi. Soruşurlar İmam Sadiq Əl-Səlamdan anin nəbiz, nəbiz haqqında qalə fəqalə həlal, nəbiz halaldır, yəni o nəbiz halal, çaxır yox. Fəqilə deyildi imama, əyyü nəbizin təni, ay imam, sən hansı nəbizi deysən, deysən halaldır. Biz soruşduğumuz birdən başqa şey olar. İmam Əl-Səlam buyurdu, İnnə əhləl Mədinə, həqiqətən Mədinə şəhərinin əhli, şəku ilə Rasulullah sallallahu aleyhi ve sellem təğayyür əlma, şiayət edilə Allahın Peyğəmbərinə suyun bulanmağından. Və fəsad itibaihim, tabaihim. Və onlar, yəni suyun dadı gedir, xarab olur, acıdır, içə bilmir. Fə əmərhum ən yənbədu. Əmr elədi Allahın Rəsulü onlara, sallallahu aleyhi ve sellem, o xurma suyundan suya qalsın, bir şeydən, şirinlər susun. Fə qanar rəcul yəmuru xadiməhu. Və bir insan orada, o Mədinə əhli, öz xadiminə deyirdi ki, əmr edir ki, ən yənbədə ləhu, onun üçün xurma suya. Fə yəmudu ilə kəffil min dəmr, o da götürdü bir ovuz xurma. Ayaqlıf bihi fişşən. Onu atırdı bir su qabıncına. Fəminhu şurbuhu, həmin o sudan onun içməyi idi. Və minhu tahuruhu və dəstəmaz doğrudan alma qusur. Qilə, kəm qanı yəsəu şən. Dedilər imama, o şən o qab. Nə qədədir onun məsafəsi, həzmi? Qalə, ma beynəl ərbəin ilə thəmanin. 40-dan 80 arasında, 60-50 məsələ. İlə fəvq zəlik, ərdal, rütlə, litrlə. Bir miqyal Iraq, İraqın miqyalı ilə. Bu barədə çox danışmayacaq, ehtiyac yoxdur. Yəni demək istəyir ki, o muzaf su sayılmır, çünki su suluğunda qalır. Yalnız o, nə deyir, şirinləşir sadəcə olaraq. O muzaf su sayılmır, onu dəstəmaz alırlar. Bəli, başqa hədisdə var ki, deyir o Peyğəmbər sallallahu əleyhi və səlləm ki, dəstəmaz alırdı o nəbizlə, o su yeməli başlayır. Ki orada xurmalar artır və saflaşırdı o su. Sonra onu dəstəmaz alırdı. Yəni üstündən, altından, altı şey, toz deyildi, xurmanın qalıqları var idi. Bəzi rivayətlərdə var ki, gül suyu ilə dəstəmaz almaq olar, güləmlə. Bəzi rivayətlər gəlir. Həml olunub bu rivayətlər təqiyyəyə, amma səhv də ola bilər. Və həmçinin həml olunub vuzunun neçə mənası var? Lüğəvi mənası, yəni yumaq, əl-üz yumaq. Bir də mənası var, dəstəmaz, namaz üçün dəstəmaz almaq. Həml eliblər o yumağa, o da bəyitdir, uzaqdır nəzərdən, düzgün doğru. Əsas babı deyil ki, bu düzdür. O vaxt ərəblər gül atırdılar suya, pişirmirdilər, gül suyu da orada. Sadəcə o gül suya dad verirdi, iyi verirdi. O da heç bir müşkülü yoxdur, o muzaf olmaz ona. Həmin elə bilə ona, o rivayətlər ki, de, gülab suyla, gülabla dəstəmaz almaq olar, yəni gül tök suyun içində, onun heç bir şiqalı yoxdur. Bir hədisdə var ki, İmam Əl-Əsəlam buyurur, eybi yoxdur insan öz qanını tüpürcə ilə pak eləyə. Bəs, başqa hədisdə var ki, tüpürcə ilə yalnız qan pak olunar, la yuxsalü bir rıq illəddəm. Deyib bunu həmin eləcə təqiyyəyə, çox güman ki, səhvdir bu fikir. Bu həml və bu ikinci həml də budur ki, onu həml eləcək izaləyə baxmayaraq ki, pak olun. İzalə nə deməkdir? İzalə ilə nəcisin qanını özünə adına aparırsan, barmağını qan görsənmir. Nəcisdir qan barmağını, qeybi yumalasan. Amma nədir? Barmağın nədir? Mütənəzi səbəb. Sadəcə o sən onun eynin, nəcisin eynin aparmaq. Bu həml olunur, ona ki, nəcisin eynin tüpürcə ilə aparmaq olar. Çünki sən qanı yəni belə-belə yüksün, sürtməsin əgər, pak olmayacaq. Çünki qan eyni nəcisdir, qalır orada, rəngidir, gedmir. O tüpürcə ilə vaxt belə-belə silirdilər, sonra əllərini pak edirlər rahat, qəlil su ilə pak edirlər ki, tez pak olsun əllər. İllə gələk orada, qarşısında əllərin
dərk eləsinlər. Dərkdən sürtmək deyirlər. Neçə dənə şey sürtmək vacibdir. Məni deyim, məzi ilə qarışmış sidi idi və qandı. Və o insanın arxasına çıxan nəcisdir, olan dərk eləmək vacibdir. Dərk yanına, yanı sürtmək. Onu beləcə suyuna pak eləmək çətindir. Bir bab var ki, muzaf su nəcis olar, əgər nəcisə dəysə. Su ilə Aliyyun aleyhissalam, İmam aleyhissalamdan soruşdular, soruşuldu. Ən qıdr, bir qazan haqqında tubixat, ki orada yemək pişir. Və idə fəl qıdri fəqra, qəfil gördülər qazanda mış ölüsü. Mış ölüsü, mışın dirisi paçdı, onun heç bir işqal yoxdur. Deyirlər ki, mışın dirisi necə paç ola bilər, məsələn də işqal bu, dərs xarici gedirdi bu söhbət. Mış o da, məsələn, nəcis bıraxır, bu paç olmur axı. Sidili-sidili qalır orada, bu düşdü suğun içində. Deyir ki, belə şeylərimiz yoxdur bizim ki, hansısa imam deyir ki, atıb bak eləyir, ya o pişiyib bak eləyir ağzını, çünki pişiyordu, mış yerdi, ağzımı daranır, ya toğudu məsələn, nəcis yerdi, imamda rivayət yoxdur onun dimdiyini, nə iniyor, bak eləyir. Belə rivayətlər yoxdur. Nəcisin eyni qan getdisə, olacaq bak, heyvanda belədir, diqqət edirsiniz. Bəli, soruşdular imam. Ölü haqmış haqqında. İmam Əleyhisselam buyurur ki, qazana düşür baxır, ölüdür bu, isti qazanda qaynayan. Yuhraqu, dullanacaq maraquha, maraqənin bozbaşlı suyu, və yuxsalun ləhmu ət yuğulacaq və yuqqəlu və yeyiləcək. Burada da bəzi işqallar gəlir, amma bu işqallar fəlsəfi işqallardır. Yəni, bu ət yağdır, bu yağı yumaq mümkündür. Niyə imam deyir, onu yunuyor? Deyir, o fəlsəfi diqqət lazımdır, fikdə. Hər şey fəlsəfi diqqət edir. Fikdir, imam deyir, əti yuyu da, sənə nə iş olur? O pak olacaq olmayacaq. Sonra, Vəsul-i Əbu Cafer ə.səlam, İmam Baqir ə.səlam soruşuldu. Ən fəərətin bir sıçan haqqında, və qaət fi xabiyyə, bir də qaba düşür, fiha sumun, o qabda yağdı, quru yax, av zeytun, ya zeytun yağdı, yəni yaş, sulu yax. İmam buyurur, la təqqülhu yemə onu, sonra illətin getirir. İnna Allah harramal meytetə min kulli şey. Çünki Allah hər şeyin meytəsi haram eləyib. Hər şey meytəsi, yəni qanı sıçra meytəsi. O üçün başqa rivayətlərin təxsis olunur, xass olunur. Bəs o meytə dəydi o suya, qəlil suya və ya o zeytun içində düşdü. O, amma bəs bərk yağ olsa necə ətrafın tonundaysa. Qalanı yemək olar. Rivayətlərimizə çox gəlib ki, günəşlə qızılmış qabdan dəstəmaz almayın, quslamayın, cüzam xəstəliyinə səbəb ola bilər. Əvvəla bu rivayətlər irşadidir yanına, sən deyik eləmə, xəstəliyə düşərsən, nəinki sənə quslun batildir. Bunlara diqqət eləmək lazım bu rivayətdə, irşadi hökmlər var rivayətdə. O su ki deyir, hədisdir, Əl-ma'ul-ləzi təsəxxənəhul əşşəmsi, onu qızdırıb günəş. İmam buyuruyor, la tətəvəddəu bihi, dəstəmaz almayın ona, və la təxtəsilu bihi, qusul almayın ona, və la tə'cənu bihi, ona xəmir də yoğurmuyor. Fəinnəhu yurithul bəras, o bəras xəstəliyinə səbəb olur, bəras da dəri xəstəliyidir, uzanma oxşanmış. İmam Sadıq Əsəm buyuruyor, la bəsə biyan yətəvəzzəl insan, bilmə-əl-ləzi yudağu fişşəmsi. İmam özü buyurur, o bir sürübatı ziddir. Deyir ki, eybi yoxdur, bir insan dəstəmaz ala, o su ilə ki, o günəş qızdırıb, ki, günəşin ardına qoyulub. Özəm, burada imam izazı verdi. Bir hədisdə var, la yusaxxanul mavilil məyyid. Bu bablara daxil edir. Bax, bələdə bəzi şeylər var, bəzi rivayətlər daxil edir baba. Halbuki o rivayətin, o baba dəxaləti yoxdur. O, mən görmüşəm. La yusaxxanul mavilil məyyid. Meyti yumaq üçün su qızdırmazlar. Bəs meyti lüxsuna yuvarlar. Qaynar suna meyti yumaq olmaz. Bir hədisdə var, İmam Sadıq Ələsəmdən buyurur ki, İmam Sadıq Ələsəmdən daha olsun, İmam Sadıq Ələsəmdən haqqında buyurulur ki, o bir gün məcbur olur, xəstə idi, məcbur idi, onun üçün qaynar su gətirdilər, qızdırılmış günəşin altı qızdırılmış su gətirdilər və yaxud günəş demir burada, deyir, ümumiyyətlə qızdırıldı, bəlkə odunla qızdırıldı. İmam ondan qusul aldı və dedi, qusul alma vacibdir, mən də şüyürəm, mütləyə qusul alıb. Bir rivayətdə var, İmam Ali İmam Səcad Ələsəlam buyurur ki, İnni lə ətətəhharu illə bi mayn barət. Mən yalnız soğuq suyla dəstəmaz qusulam. Allahın Peyğəmbəri buyurur sallallahu aleyhi və səlləm. Bu hədisdə buyurur ki, Allahın Peyğəmbəri dəstəmaz alanda insanlar onun əlindən axan və ya üzündən saqqalına axan suyu götürür, dəstəmaz alırlar. Bir də rivayət deməsi deyir ki, belə dəstəmaz alınmaq olar, eyb yoxdur. Çünki sudur. Bir hədisdə var, o su ki, insan ondan dəstəmaz alıb, yuyunub, onunla üzün yuyub və hətta əllərin yuyub, amma bir təmiz qaba düşüb o, əlin yuyub deyir burada.
əlin üzüyümə, dəstəmaz da ola bilər. Amma təmiz qaba üçün eybi yoxdur. Başqa insan onu götürə, ən yaxuza qeyruhu, başqa insan o suyu götürə qatazdan və yatabaz o bir onu dəstəmaz ala. Ma'u müstəmal dedilər, əl-ma'u müstəmal, yəni işlənmiş su, onun eybi yoxdur. Bir hədisdə var ki, İmam Əleyhisselam içib öz dəstəmazının suyunu, baxan su və ayaq üstə, baba nə daxil var. Bir hədisdə var cunub haqqında, cunub qusula edir və o qusul eləyəndə, təbii ki o vaxtı kürsü olmayıb, qurşuqla yunublar, o qusul eləyəndə yerə deyirdi və düşürdü o qaba ki orada su var, ondan qusul alırdı. İmam Əleyhisselam buyurdu, la bəsə, eybi yoxdur, inna hədə min məqal Allah, bu şey o babdandır ki Allah Quran-ı Kerimdə buyurur, ma cəalə aleykum fiddin min hərəc, Allah dində susa hərəc, nə qərar verməyib, yani çətindir. Bu rivayətdən nələr istinbat eləmək olar? Bir, İmam orada dedi ki, yer nəcis olsa və yaxud sən nəcisi axıdırsan övrətə məsələn, orada axır yerə. Bir söz dedi İmam orada ki, orası sizdən su. Şərt qoydu, qeyd qoydu, yox. Bəs bu hədis demək istəyir ki, yer mındar da olsa oradan su çıxdırır. Çünki bədənin pak suydu, belə deyək. Onu da deyək, yox, çünki Allah Quranda buyurub, mən sözü dində çətinlik yaradan. Və söhbət qəlil sudan gedir, gəlin də təkrarlayın. Qəlil su aradan çıxartdım, burada qəlil söhbəti var. Qəlil su nə deyirlər? Tarixi məsələdir. O vaxtı kürsü olmayıb, qəlil sularımızı quruşku ilə çəmirlər. Bu da dəlil görsək. İmam Musa ə.səlam soruşdular, hamamda su cəmi olub, baseynada, belə deyək, hovuzda. Amma nədir bu? İnsanların xusaləsidir. Çimiblə hamamda gəlib, baxıb ora, kanalizasiya kimi. Amma sudur əməli başlı, muzaftır, məsələn, çiğ yoxdur orada heç bir şey. Dəyil bizim paltarımızda, imam bu, la bəsə, eyb yoxdur, onun eybi yoxdur. Çünki dəqiq yəqinliyi yoxdur onun bunlardır. Sonra bir hadis var ki, eybi yoxdur, insan dəstəmaz alsın işlənmiş suyuna, yəni başqası dəstəmaz alıb, ya əlimizin yuyub, tökülüb orası, ama ondan dəstəmaz alıb, bu təkrarlanmışdır. Bir rivayətdə var, diqqət edin, insan dəstəmaz ala bilər o suyla ki, cunub onunla qusul alıb, amma kürr olsa, burada qeyd qoyulur. Dəstəmazı qeyd yox idi ki, amma cunubda qeyd qoyulur. Cunub insan gəlir, qusul alır, baseynədə. Sən deyək, bu dəstəmazı eyb yoxdur, çünki kürrdür, amma qəlildə olmaz, çünki imam qeyd qoyub. Əgər suyu qəlildə də olar, imam qeydi bu da yersiz qoyub. İmam da yersiz bir söz danışmaz. Bu da usul elmində var bu şeylər. Rivayət olunub ki, insan sudan dəstəmaz olmaz, almasın, əgər o su ilə paltar yuyublarsa və yaxud onunla qusul alıblarsa cənabətdən, bəs dəstəmazın suyunu işlətmək olar, cənabətin suyunu işlətmək olmaz. Deyirək ki, bu rivayət həml olunub kərahətə. Hər halda, çəkilmək daha yaxşıdır. Soruşdular İmam Sadıq ə.səlamdan bir kişi, bir nəfər haqqında yetişir o bir dənə az olan bir suya. Mail qəlilə yetişir. Fit tariq yolda. Və istəyir, fə yurid ən yaxtasir, qusul almaq istəyir. Və ləysə məahu inamun. Və onun qabı yoxdur ki, oradan götürsün, töksün üstünə. Və ləmau fi vahda. Su da çökəkdədir, qalıb orada. Yağış suydur məsələn. Oaziz. Fə in huva ixtəsələ, əgər qusul alsa orada, raca ğusləh, onun suyu qaydacaq o suya. Fil may, suda. Orada demir imam, nəcisdir bu, övrəti nəcisdir, yox heç nə, elə deyir ki, qaydacaq ora, qeyd qoymayıb. Qeyfə yasnaq, necə edəcək? İmam buyurur ki, yunandan sonra belə deyək, bir oğuz açsın bu tərəfə sudan, bir oğuz sağ tərəfə, bir oğuz sol tərəfə belə deyək. Yəni təmizləsin oranı, tezdən onun qusulu olsun. Bu rivayət demək istəyir ki, qəlil su mütənəcis olmaz, əgər ora parmağı mündar batıbsa. Amma bir dədə şey var. Deyir, burada ki, qəlil deyir, ha. Burada ki, qəlil sözdür, ha. Bu qəlil, o deməkdir ki, müştəyidin risaləsində qəlil yazıb, yəni kürdən alsın. Qəlil ola bilsin, çoxsudur, kürdür, amma ərəblərin gözündə qəlil görsən, az görsənir. Yəni, çəkəkdə qalıb qəlil. Bəs bu rivayət onu istinbat eləmək olmaz ki, bu qəlil su mındar olmur, əgər sənə nəcisin orada dökür. Üstəlik, səlih də dökür ki, imamdan su demiriz, orada nəcis gəlib, ya yox, üstündən nəcis dökür. O da demir. Ola bilsin, bu rivayət o demək istəyir ki, kür suya tökülür. Mənim qusulumun artığı, mən tezdən onu götürüb yuyuram. İmam o deyir ki, o çək bu tərəfə, o qusulun suyuna tezdən qusul, nədir, verməlidir. Çox güman ki, 99% bu onun işarədir bu rivayət. Rivayət olunub ki, əgər su qəlil olsa və ona qusul almağa kifayət eləməsə, ona vacibdir qusul almaq.
ona quslamaq vacibdir. Belə bir rivayet, bir qəribə rivayet. Bu arxası da gəlir, başa düşmək olmur. Sonra deyir ki, və yarca o əlma su da qayıdır o həmin o yerə, o ona kifayət edilir. Yəni, biraz normal vardır. Ola bilər. Yəni, su kifayət edilmək üçün ola bilər, o deyər. Çox güman ki, odur. Yəni, tazda çimir, ya yerdə, vəhdətdə çimir, vəhdə yəni şey. Ora qayıdır, tezdən götür şeyləri. Bu da kifayət edilər deyir ona, eyb yoxdur, amma nədir düşsə ora, məlum məsələ. Başqa rivayətlərə əsasən, o suyu mütənəssis eləyir, ona qusulamaq olmaz. Nədir mütənəssis qusulundan, suyla qusulamaq olmaz. İmam Qazım ə.səlam buyurur, o quyudan ki, o yerdən ki, ora cam olur, hamamın suyu tökülür, kanalizasiya, oradan qusulamaq. Çünki orada cünub insan çimir, vələdüz zina çimir, nasib. Bizim bizə olan nasibi çimir, o su vaxtı gedir ora. Allahu və şərruhum. O nasibidir, olan hamısından pisdir. Vələdüz zinadan da. İmam Sadiq əsəm buyurur. İyyəkə, çəkin gün. İyyəkənin iki dənə mənası var. Biri odur ki, yalnız səni. Bir dənə mənası var, çəkin. İyyəkənin çəkin. Ona dillər feili oxşayan isim. İyyəkə iki dənə sözdən ibarət. İyyə və kə. Ən iyyəkə çəkin gedən ən təxtəsilə min qısalətil həmmam. Hamamın qısaləsindən, yəni artıq su ilə işlənib gedib, ondan çəkin çinməyə fəfiha təştəmi'u. Burada liyən nəfi olmalıdır. Fəfiha, çünki orada cam olur. Qısalətul yəhudi, yəhudinin qısaləsi töküldüyü su, bədəndə tökülü bura. Və nəsrani, nəsrani, və məcusi, məcusin, və nasib lənə əhləl beyt, bizə nasib edən əhl, biz əhl-i beytin nasib edən suyu. وَهُوَ شَرُّهُمُ Onlardan da pisdir, məcusundan da, nəsrandan və yahudundan da. اِنَّ اللّٰهَ لَمْ يَخْلُقْ خَلْقًا اَنْجَسْ مِنَ الْكَلْبِ Allah itdən nədir şey yaratmayıb, amma وَاَنَّ النَّاسِبْ لَنَا وَاِنَّ النَّاسِبْ لَنَا Amma bizə nasib olan əhl-i beyt لَاَنْجَسْ مِنْهُ itdən də nəcisdir. İtdən də nəcisdir. Deyir rivayət həmlə olur kərahətə, əgər su kürdüsə, kürdü su axı kürə, kürdü çimdə axı kürə. Amma əgər kürdürsə, doğrudan da bulaşıq su gəlirsə və qəlirlə yunulsa 100% olur. O rivayət ona şeydir, kərahət yox. Yəni, haramdır deyil, amma mən tənə qüsulun bazıdır. Yəni, özü deyir də, əm ələl ilmi bi vücudu necəsə. Bu rivayət deyir ki, necəsətə elmin olsun. Doğrudan da görünür ki, nasibinin suyu küllü miqdarda töküldü, bir dənə qəlli bir dənə basaydı, belə deyil. Bu rivayət, Və qalə rıza aleyhissən, İmam Rıza aleyhissən buyurur. Mən iqtəsələ minəl ma illəzi qəd iqtəsələ fihi. Hər kəs qusul alır, o sudan ki, ondan qusul almışdı artıq. Fə əsabəhul cüzam, ondan cüzam düşə, cüzam xəstəliyi, prakaza, bədən tökülür. Fəla yəlümənlə ilə nəfsə, özündən başqa heç kəsi də anlamaz. Özündən başqa heç kəsi də anlamaz. Bu da hökm-i irşadidir, deməyə, olabısa orada dedi, axı, işqalıdır, eləmir. Allahın Rəsulü nəfy eləyib, Hamamda şəfa tapmaqdan, hamamda qaynar suda çimməndə şəfa tapmaqdan. O nədir? İzah eləyib. Vahiyyəl oyunul harrə. O nədir? Qaynar bulaqdan gəlir hamama, qaynar bulaqlardan. Ki, dağlardan gəlir. Əlləti təkunu fil cibəl, dağdan gəlir. Əlləti hansı ki, yucadun minha, ondan gəlir raihətul kibrit, kibritin iyisi. Fə inna, niyə ondan çimməyə yaxşıdır? فَإِنَّهَا مِنْ فَوْجِ جَهَنَّمُ O cəhənnəmdəndir, cəhənnəm şeydir. Peyğəmbərin nəhi də cürbəcür ola bilər. Bədənimizə ziyandı, bədənimizə ziyandı və yaxud məkruhdur ki, savabı azdır. Hər halda, amma ehtiyat elmi daha yaxşıdır. Bu üstündən qüsul almayaq, bədəsləməz almayaq. Deyir ki, rivayət olunub ki, Allahın Rəsulü nəhi edib o suyla şəfaatı almaqdan, amma nəhi eləmib ona dəstəməz almaq. Nəhi eləməyib, dəstəməz almağa nəhi eləməyib, bu da rivayət gəldi. Soruşdular İmam Sadiq ə.səlamdan, yəni zidd rivayətə bir-birini tamamlayıram. Soruşdular İmam Sadiq ə.səlamdan bir nəfər haqqında yəstənci arxasını yığır, ya qabağını yığır tuvalətdə. Fəyəqav və dəyir fəubə onun paltarı filmayı o suya ki, yerə düşüb də o vaxt edəyir. Bu mütəzib. Əlləzi istəncabi o suya ki, ona istincə eləmiş, dəyir paltarı olaşar var. İmam Əlisən bu, la bəsə, eybi yoxdur, ona eybi yoxdur. Niyə? Dəl illəti gətirir. Liənəl ma, çünki sənə o övrətü tökdüyün su, əqtər minəl qədir, nəzəzətdən çoxdur. Bu rivayət istisna eləyib nəyi? İnsanın tuvalətində gələn nəzəzətdən istisna eləyir.
Yəni o su yumuzan gəlib orada bəli sizin yumuzan amma deyir su çoxdur orada. O deyir üstünə dəysə nədir söz yox ha suyun özü. O deyir paşdımam deyir ki, yəni çətinliyə salmır bizim amma deyir o nədir paşdı. İşqal yoxdur. Amma bu qabaqdan və arxadan gələn istincadır ha. Başqa şey aytdı mənidir zətdir. Ancaq o deyir burada. Qiyas olar yoxsa. Bəli deyir ki bir nəfər deyim amma deyim mən keçirəm bir yolda amurru fittariq keçirəm bir yoldan ki fayasilu aleyyel mizab və mizabdan navalsızdan su gəlir mənim üstümə özdə fi avqatın elə vaxtlarda ki əğləmu mən dəqiq biləm ki ənlənas yətəvəzzaun insanlar təvəzzə edirlər yəni yətəvəzzaun istə mənası var yuvmaq yəni tuvalətdə yuvmurlar dəstəmaz mənasına dönmürlər çünki dəxli yoxdur o suala vermək imama dəstəmaz su pakdır Mən burada yatavazalın tuvalet məsələsidir. Təvəzzü, dəstəmaz. Çünki təvəzzü dəstəmaza da deyilir, tuvaletə yummağa da deyilir, əl yummağa da deyilir, hamısına deyilir. İmam Əl-Səlam buyurdu ki, Leysə bihi bəs, eybi yox deyil, la təsəl ənhu. Soruşma belə şeyləri. Cəmaqdan da soruşma. Ki, bu suardan gəlir. Kes get, paşitin ara oturma. Çünki sən elmin yoxdur, nəcisdir. Çox sadə də Allahın dini. Sulu aleyhisselam anir racul. Soruşlar imamdan. Özü deyir ki, bilirəm ha. Burada deyir, bilirəm əməli baş ki, orada insanlar şey eləyirlər. İmam deyir ki, bilsin də, keç də, sən də yani görmürsən ki gözündən. Özü də o su axır sənə su, görmürsən gözündən. Bilirsən orada eləyər həmin vaxtda. Amma bilmirsən, onu görmürsən bir daha. Bildim? Fəlsəfi elmi inkar eləyir orada. Yani fəlsəfi ilə, məntiqlə belə deyə. Bilirsən ki, orada bövr eləyir kimsə, mütləqdir. Amma gözündən görmürsək, imam da gözündən görməyə şərtdir. Diqqət et, bu belə şeylər var. Çətinliyə salmır imam. Sulu aleyhissalam anir racul. Ha, kəndi təkrar. Soruşlar imamdan o paltara, tuvaletdə dəyir o suya. İmam elə deyir ki, nədirsə olarmı mənim paltarım? İmam buyurdu, la, nədirsə olmasına rahat olun. Yəni arxaya yuvanda dəyirdi, qəlli suna söhbək et, kür dəyirsə də kür dəyirdi ora. Yani yerdə düşdü, yerdən çıtladı üstüvə, məsələn. Ha, yerdən çıtladı, bəli, o bizim o vaxtı şəkkə salmışlar var. İmam çox rahat deyil ona. Su ilə Musa ibn Cafer aləsələm. İmam Musa aləsələm soruşdular, yəni rəculi bir nəfər haqqında dəstəmaz alır, yətəvallahu fil kənif. Tuvalətdə dəstəmaz alır, bilmai, yox, tuvalətdə dəstəmaz yox, tuvalətdə bu arxasını yox, qabağını yox. Və əlim batırır o suya. O vaxtı qab qoyurdular, oradan götürürlər. Qurşu ilə, ya əli ilə belə idi, qurşu olmayanlar. Əyətə vabla min fablihi lissaləti, o həmin sudan zaman əlini batırır tuvalətdə, ona dəstəmaz su namaz qala bilər, namaz su dəstəmaz ala bilər. İmam Əl-Əsələm bu ki, zəyət xələ yədəhu, əgər onun əlini daxil elibsə ora, vahiyyə nazifə, o özü paşdi, təmizdi, fələ bəsi eyb yoxdur. Və ləstə əhəbbu ən yətəavvədə zəlik, amma mən istəmərəm tezdən təkrarlayasam bu işi, eləməkdən bu işi. İllə ən yaxsıl yədəhu qablə zəlik. Amma əgər əlü ondan qabaq yumuzansa, onda əlü, sonra deyib yoxdur. Ona da bir heç bir iş